Salam əziz müştərilər. Bugün sizə yeni aparatımızla tanış eləmək istəyirik. Aparatımız grooving aparatdır. Bu nə deməkdir? Kardonda belə deyək də kəsim xətti açır. Hansı ki, kəsim xəttini açandan sonra rahat qatlalansın. Yəni belə deyək, kutu kimlər ki kutu düzəldir, kutu işi ilə məşğuldur, kutu, korobka, yəni bu cür şeylərlə məşğuldur, onlara lazım olacaq aparatdır. Yəni sizə avadanlığın necə işlədiyini göstərim. Əvvəla avadanlığımız avtomatik modeldir. Yəni belə deyək də, gördüyünüz kimi sıxımı yəni kağız tutmaq üçün elektriklidir. Belə bir joystick var. Belə bir joystick var. Və bu cür də sağa sola da gedər hərəkət edərək kəsim eləyə bilirik. Deməli, nümunə olaraq sizə göstərim. Daha sonra aşağı sıxdıq. Yəni tam pres sıxıldı və kəsdi. Gördüyünüz kimi belə bir kardonda yiv açdı. Görsənir burada effekti. Və görürsünüz necə kardonu sındırmadan biz əydik. Deməli, uzunluq 79 sm qədər biz kardonu kəsə bilirik. 79 sm-ə qədər kəsim xəttidir uzunluğu. İki cür başlığı var. Gəl buraya, yaxından buranı çək. Bu tərəfdən gəl. Baxın, iki cür başlığı var. Bu 95 dərəcəlik başlıqdır. Bıçaqlar burada 95 dərəcə altında dayanıblar. Bu isə 125 dərəcəli bıçaqlar üçün hesablanan başlıqda 125 dərəcəli. 125 dərəcəli başlıqla maksimal 3 mm qədər kardonu kəsə bilirik. 95 dərəcəli başlıqla 5 mm qədər kardonu kəsə bilirik. Yəni belə bir xətt aça bilirik. Dərinlik tənzimləməsi burada üstündə ayarlan başlığın üzərində ayar var. Yəni biz bunun dərinliyini o başlıqla çox rahat şəkildə ayarlaya bilirik. Dediyim kimi avtomatikdir. Sıxmağı, sağa sola getməyi tam avtomatik modeldir. Başqa da bir şey deyiləcək yoxdur. Hamısı göz qabağındadır. Kim avadanlıqla tanış olmaq istəyirsə, kim kutu istehsalı ilə məşğul olursa, gəlib yaxından avadanlıqla tanış ola bilər. Videonun sonunda da istəyirsiniz böyük bir kardonu da qoyum, necə işlədiyini göstərim sizə. Əlavə üzərində yadından çıxmışkən 3 bıçağı gəlir, 3 cür bıçağı gəlir, 3 başlıqda, biri üzərindədir. 2 dəst bıçağı da sağ-sol olaraq əlavə verilir üzərində. Videonu tamamlamaq bir şeydir. Tam olaraq məndə sop kardonlardır deyənə bilməm nə şəkildə yaxşı alınmır, amma hal-hazırda kardon böyük olsa daha rahat olardı. Qoyduq belə sıxdıq. Baxın, gördünüz, belə qəşəng şəkildə çıxartdı formada. 90 dərəcə görsənir buradan, videodan o 90 dərəcə açmağı, yiv açmağı görsənir. Bax belə. Kim maraqlıdırsa gəlsin bizdə ofisdə yaxından tanış olsun. Avadanlığına zəmanət verilir, quraşdırılma, çatdırılma bizim tərəfimizdən həyata keçirilir. Təşəkkürlər. YouTube kanalımıza abunə olmağı unutmayın. Bu cür və bundan kimi digər avadanlıqlarla yaxından tanış olmaq istəyirsə, daim bizi izləyin. Like düyməsini basın. Kommentariyalarda suallarınızı verə bilərsiniz. Çalışıram hamısını cavablandırım. Təşəkkürlər, çox sağ olun.